Salam əziz şagirdlər və abtrentlər. Bugünkü video dərsimdə sizə few və a little haqqında olan 10 ədəd testi izah eləyəcəm. İzahı başlamamışdan əvvəl kanalıma abunə olmağı unutmayın. İlk e, suala baxaq. E, deməli bu tipli testləri işləyərkən ismin saylan və sayılmayan olduğuna diqqət etmək lazımdır. Əgər bunun sayılıb və ya sayılmadığını bilmirsinizsə məndə də tapa bilərsiz. Men'in qaydası belədir ki, özündən sonra sayılan cəm isim olmalıdır. Burdakı isim təkdədirsə, deməli doğru cavab ola bilməz. To'dan sonra cəm isim gəlməlidir. Yenə furniçə təkdədir. Yəni belə də tapa bilərsiniz və yaxud da ki, furniç ümumiyyətlə sayılmayan isimdir. Bunu qarşısında to işinə bilməz. Belə də tapa bilərsiniz. Furniçə yenə sayılmır. Qarşısında demişik ki, an, yəni bir mənasını verən artikl işinə bilməz f-dən də da sonra cəm isim gəlməlidir. Ona görə bu variantda səhvdir. Doğru cavab B bəndidir. 2-ci testimizdə doğru e, ifadələri tapmalıyıq. Yenə men-dən sonra cəm isim gəlməlidir, olmaz. 1 olan variantları silirik. E, so much work experience. Bunu yaddaşda saxlayaq. E, such much happiness. Such-dan sonra quantifiers-lərdən, yəni kəmiyyət bildirən sözlərdən təkcə alotof işlənə bilər. Such-dan sonra much gələ bilməz such ilə təkcə a lot of işlənə bilər. Başqa heç nə işlənə bilməz. So many traffic inspectors. 4 də doğrudur. Doğru cavab qaldı 2 4 E bəndi. 3-cü testdə yenə bizdən doğru ifadələr soruşulur. Few-dan sonra cəm isim gəlməlidir, olmaz. A little grass ola bilər. So many idea mendən sonra cəm isim gəlməlidir, olmaz. Ethyl cabbage soup olar. Few-dan sonra cəm isim gəlməlidir, olmaz. Doğru cavabımız 2 4 C bəndidir. İndi bu dəfə 3 nöqtədən sonraki ismə diqqət eləyirik. Elirik times cəmdə olduğuna görə bizə cəm isimlərlə işlənən ifadələr lazımdır. Match tək isimlərlə işlənir. Little də silirik. Edit hələ silirik. Qaldıq men ilə few arasında. Burada artıq how sözünə diqqət eləmək lazımdır. How ilə many birləşir, how many ifadəsi var. Amma how few ifadəsi yoxdur. Ona görə də n də götürmürük. Doğru cavabımız B bəndidir. Keçək bu tərəfdə 5-ci suala. Yenə 3 nöqtədən sonraya diqqət eləyirik. Tə, i̇simimiz, ismimiz təkdədir. F-u silirik, m-i sildi, e f-u sildik. Match ilə lot arasında qaldıq. Lot e, ifadəsi də var, lotov ifadəsi də var. 3 e, nöqtədən sonra isim gəldiyinə görə a lot of olmalı idi. Of olmadığına görə E bəndində silirik. Doğru cavabımız B bəndi. Lot hərəkətə aiddir, zərfdir. Özündən sonra isim gəlməz. E, Gəldik 6-cı sualımıza burada da 3 nöqtədən sonraya diqqət eləyirik. 3 nöqtədən sonra cəm isim gəlir. Elotdan sonra isim gəlməz. Matchdan sonra tək isim gələr, sayılmayan tək isim. Artıq burada soya diqqət eləyirik, çünki digərdə qalan variantlar hamısı clausa uyğun gəlir. Soyun da qaydası belədir ki, soydan sonra kəmiyyət bildirən sözlərdən much, many, few, little işlənə bilər. Burda da menli olduğuna görə menli götürürük. Ümumiyyətlə sam işlənməz. E, elotof isə saç ilə işlənir. Ona görə doğru cavabımız D bəndidir. 7-ci test. Üç nöqtədən sonra gələn isimimiz sayılmayan və təkdədir. Ona görə menini sildik. E, saçdan sonra bayaq da dedik, təkçi elotof işlənə bilər. Saçdan sonra maç gəlməz. Doğru cavabımız 2 3. A bəndi. 8-ci testdə 3 nöqtədən sonra cəm isim var. Little, little, much təqsimlərlə işlənir. A lot of olmadığına görə səhvdir. Doğru cavabımız F U D bəndi. 9-cu testdə 3 nöqtədən sonra cəm isim var. Maçı sildik, little-ı sildik. A lot of və so many 1 3 A bəndi. 10-cu testdə təkisin var. Menini sildik. Menini sildik, fiunu sildik. Elotov of da off olmadığını görə səhv də sildik. Doğru cavabımız A bəndi. Ümid edirəm ki, sizin üçün yararlı oldu. Sağ olun. Növbəti dərslərdə görüşərik. Hələlik.